əsas tərəfi seçkidə iştirak etmək və etməmək məsələsidir. Təbii ki, bu hissə bizim həm özümüzə aiddir, təşkilatımıza aiddir, həm cəmiyyətimizə aiddir bu hissə, seçki ilə bağlı qərarımız. Biz növbəti prezident seçkilərində iştirak etmək haqqında qərar vermişdik. Növbədən kənar seçkilərə münasibət bildirməyi isə bu gün qərarlaşdıq. İlkin olaraq da bu məsələyə münasibətimiz var idi. Seçki nə verirdi bizə? Seçki bizə, Elçi bəy zamanında da belə idi, seçki bizə insanlarımızla görüş, canlanma, fəallıq və bütövlükdə təşkilatın özünü hərəkətə gətirmək, təəssübkeşləri, tərəfdarları cəlb eləmək və insanların içindən keçənləri demək. Bu məsələləri biz 5 il bundan qabaq, 5 il tamam olmayıb əzə, insanlarımız artıq dəfn elədilər öz içlərində və bir daha gördülər ki, seçkilərdə bu məsələlərdən iliş görmək mümkün deyil. Mən rayon şəhər şöbələrinə müraciət elədim, burada iştirak edirlər. Bizim hal-hazırda Ali Məclis üzvlərimizlə yanaşı, ondan artıq rayon şöbə sədri də burada iştirak edirdi. Bəzilərdə qeydiyyatdan keçməyib, bəlkə də 20-dən artıqdır. Onların bizə təqdim elədiyi sənədlər var. Bu sənədlər də keçirilən bir neçəsi, bir qismi deyildi burada. Sənədlər də 11 aprel 2018-ci il növbədən kənar seçkilərə münasibət haqqındadır. Bizim rayon şəhər şöbələrindən gələn sənədlərimizin içərisində bir şöbəni çıxmaq şərti ilə qalanları hamısı həm Mərkəzi Seçki Komissiyasına, həm Klassik Xalq Cəbhəsi Partiyasının rəhbərliyinə müraciət qəbul edirlər. O bir şöbə deyir ki, seçkidə iştirak eləmək lazımdır, məqbul sayır. Qalanları hamısı seçkinin boykot edilməsini, seçkidə iştirak etməməyi əsas götürür. Bu sənədlər burada var. Bu sənədlərə əsasən bizim qəbul edədiyimiz qərar da, baxmayaraq burada həm də seçkinin tərəfdarı kimi, seçkidə iştirak eləməyin tərəfdarı kimi çıxış edənlərimiz də var, əksəriyyət seçkidə iştirak eləməməyi doğru sayır. Nə üçün? Konstitusiya pozulduğuna görə. Nə üçün 2016-cı ildə referendum keçirilib, saxta referendum və həmin referendumun nəticələri olaraq növbədən kənar prezident seçkiləri, prezidentin səlahiyyətlərinin 7 il artırılması, birinci vitse prezident və vitse prezidentlər və s. və ilaxır belə əlavə və düzəlişlər edildiyinə görə. Bütün bunlar da Azərbaycan cəmiyyəti üçün məqbul edilmir, qəbul edilməzdir və bir sıra partiyaların da bu sırada özlərinin qərarları var. Amma bu qərarların bizə az aidiyyəti var. Bizim öz qərarımız bugün olacaq. Göstərilənləri, rayon şəhər şöbələrindən gələn təklifləri, rayon şəhər şöbələrinin məclislərinin qərarlarını nəzərə alaraq Klassik Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin bugünkü növbədən kənar iclası, növbədən kənar seçkilərlə bağlı qərar qəbul edilməlidir. Növbədən kənar prezident seçkiləri ilə bağlı qəbul ediləsi qərar təbii ki, cəmiyyətimizin istəklərinə və təşkilatımızın yerlərdə qəbul etdiyi qərarlara uyğun olmalıdır. Bizim seçkidə iştirakla bağlı qərarımız, növbəti seçkidə iştirakla bağlı qərarımız və yerdəki təhlillərimiz göstərirdi ki, bizim imza toplamaqla bağlı problemimiz yoxdur təşkilat olaraq. Heç bir problemimiz yoxdur. Hətta bunu bir neçə rayon şöbəsinə sizin qeyd elədiyiniz kimi həvalə etməklə bu məsələni həll etmək belə mümkündür. Amma vəziyyət elədir ki, həm beynəlxalq təşkilatların, həm deyək ki, Azərbaycanda fəaliyyət göstərən digər qurumların, diplomatik korpusların və dünya dövlətlərinin, qonşu dövlətlərin bu seçki ilə bağlı Azərbaycana yönəliş bir Rusiyanı çıxmaq şərti ilə heç bir müsbət reaksiyası yoxdur. Bu, amma o demək deyil ki, biz bütün bunları da nəzərə alırıq. Biz cəmiyyətimizin, seçicilərin, bizim tərəfdarlarımızın, bizim təəssübkeşlərimizin və rayon şəhər şöbə sədrlərinin verdiyi məlumatları və rayon şəhər şöbələrinin qəbul edədiyi, məclislərinin qəbul edədiyi qərarları nəzərə alaraq, Azərbaycan cəmiyyətinin istək və arzularına uyğun olaraq, seçki mühitinin antidemokratik olduğunu nəzərə alaraq, Azərbaycan cəmiyyətinin bugün növbədən kənar prezident seçkilərinə hazır olmadıqlarını nəzərə alaraq və bu seçkilərdən Azərbaycan cəmiyyəti üçün müsbət heç nə gözlənilmədiyini nəzərə alaraq, hesab edirik ki, bu seçkilərdə KKCP-nin də iştirakı doğru deyil. Və ona görə də Klassik Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin növbədən kənar sessiyası yaxşı olar ki, buna uyğun olaraq qərar qəbul edəsin, yerlərdən gələnləri və boykot əhval ruhiyyəsini, tərəfdarlarımızın və təəssübkeşlərimizin bizə olan münasibətlərini və seçkiyə olan münasibətlərini nəzərə alaraq, Azərbaycanda keçiriləsi növbədən kənar prezident seçkilərinin Azərbaycan reallıqlarına, Azərbaycan problemlərinin həll olunmasına yönəlmədiyini xüsusi olaraq qeyd edərək və bu antidemokratik seçkinin seçki məcəlləsinə də, hətta özlərinin seçki məcəlləsinə də uyğun gəlmədiyini nəzərə alaraq, seçici siyahlarının bugün belə tam hazır olmadığını nəzərə alaraq, Azərbaycanda
seçici siyahısına daxil olan insanlarımızın böyük bir qisminin Azərbaycandan kənarda olduğunu nəzər alaraq və həmin adamlarımızın da, həmin seçicilərimizin də qondarma, bizim üçün o qədər əhəmiyyət kəsb eləməyən və bütövlükdə Azərbaycan istək arzularına uyğun olmayan diplomatik korpuslar vasitəsilə səs verməsinə inanmayaraq, Dası Xalq Cəbhəsi Partiyası Ali Məclisinin növbədən kənar sessiyası, növbədən kənar prezident sessiyalarında iştirak etməməyi qərara almalıdır. Yəqin ki, belə alacaq və məqsədə uyğun saymır, baykotun tərəfdarıdır. Baykotun tərəfdarı olmaqla yanaşı, həm də baykot və seçkidə iştirak etməməyin siyasi partiyalarından bir arada müzakirəsini də məqsədə uyğun saymalıdır. Təşəkkür edirəm, sağ olun.